Xəstəxanaya gedən şəxslərin evindən külli miqdarda qızıl oğurlandı. Tovuz rayonunda mənzildən yarım kilograma yaxın qızıl oğurlanıb. Hadisə rayonun Bozalqanlı kəndində Həcid Sultanov küçəsi 14 saylı evdə baş verib. Ev sahibi Həmayə İsmayılova bildirib ki, hadisədən bir gün öncə ailə üzvləriylə birlikdə qızının əməliyyat olunduğu xəstəxanada olublar. Evə dönəndə isə mənzildən gəlininə və nəvələrinə məxsus yarım kilograma yaxın qızılın aparıldığını görüblər. Ev sahibinin iddiasına görə oğurluq edən şəxslər evə arxa qapıdan giriblər. Əraziyə Tovuz rayon şöbəsinə əməkdaşları cəlb olunub, dindirilmə aparılır. Faktla bağlı artıq cinayət işi açılıb. İsmailova Həmayə Yusif qızı. Siz nə edin aparılır? Gəlinin bütün toyluq qızıllarıdır. Sonra uşağın yaşında atası boyunbağı almışdı. Üstündə də klonun adını yazdırmışdı. Ondan sonra nə bilim, ayrı uşağın yenə əmsi bilərziyi almışdı. O yoxdur. Bir də sırqalarıdır. Brilliant edilmiş. Gəlinin toyluq bütün qızıllarıdır. Yaxca brilliant qaşlıydı, kalsosudur, sonra komplekt sırqası, üzüyü, sonra boyunbağı, klonu, ondan sonra bilərziyi, bir də iki dənə pay qızıl üzüyü almışdılar. Siz evdə olan zaman mı? Yox, mən evdə olmamışam. Qızım operasiya olmuşdu, mən qızımın yanında olmuşam. Yəni, heç kəs olmayıbdır. Dal qapı da açıq olubdur. Açıq belə ki, yəni, ilci örtüblər, qıfıl xarab olub. Oradan girib ötürür. Hə, arxadan girib ötürür. Təxmin maddəsində nə qədər qızılın qiyməti nə qədər? Valla, Quran haqqı, nə bilim, heç onun bir yarım kiloydan nə qədər artıq olardı. Bax, xeylaq qızıl idi də bir xıçma belə. Hə, qızıl idi dəyərində. Götürüb aparıqlar, öyü təmiz axtardıq, yox. Sən vəziyyət eləmişsiniz, hə? Eləmişik, hə.